Çıxış edir Aşıq Əli Zeynalabdinov. Şemşireyi bele necreyin var ele Ay mezarın kalda Koy vay gelmiş Koy vay gelmiş Hem koy vay gelmiş Abelen el çeştin ay derdin almayı Bela yurt yerin ey sazında Seycahımın uftardan ey Koy vay gelmiş hem koy vay gelmiş Gözüm kaldın ay derdi kalım o zaman ki hevesde Ay kuru candı gel bey Yedir ey nefes Canım ay nefes de canım ay nefes Abelenin ilden derdin alım ey Bele bülbülüm ey kafeste Kerlanımın uçorda Koy bay gelmiş Canıma gelmiş Hem zalma gelmiş Bele məhəbbət dərdi qalım ey Bele pıçıldayan bulağda Açılmayan o güllə Dedim ay saza Canım ay saza da, Canım ay saza Abelen ateş mi derdi kalım ey Bela söylenmiş ocakta neynim bala bana neynim Sevincimin ankarda Koy bay gelmiş Canıma gelmiş Canıma gelmiş Hem koy bay gelmiş Hem koy bay gelmiş Abele yön ver bakan derdi kalım ey Belene karlı dağlar Derdi gemin uyuyla ney Her zaman ağlar kan ağlar Ağlar kan ağlar Ağlar kan ağlar Ağlar kan ağlar Gence Dövlət Dram Teatrının artisti Nailə Əhmədova Məhəbbət Kəlbəcərinin bugünkü gününü təbrik edəcək. Buyursun Nailə xanım. Dağlar, bircə dəstə gül də qoymayın mənim Kəlbəcərdə qalan qəbrimə. Daş ki olmadı, daş da verməyin mənim Kəlbəcərdə qalan qəbrimə. Sarıyıb könlümə cüman gedirəm, bağlayıb bağrıma kaman gedirəm. Yalnız yuxularda mehman gedirəm mənim Kəlbəcərdə qalan qəbrimə. Sarıyıb bənizim bətnim desinlər. Çəkilib çəngələ ətim desinlər. Qəbirlər içində yetim desinlər mənim Kəlbəcərdə qalan qəbrimə. Gözümdə son amal, son qayə dursun. Bu qədər kənarda bəs niyə dursun? Göndərin
Məhəbbət qoy yiyə dursun mənim kəlbəcərdə qalan qəbrimi. Can nə qədər möhkəm olar, bir yanmış dili gəzdirir. Arzumu dəfn eyləmişəm, ürəyim ölgəzdir. Dəvət eləyirəm səhnəyə Kəlbəcərin aşıq qəmbərini. Məhəbbət müəllim, bugün üçün mən də öz sazımla, sözümlə sizi təbrik eləyirəm. Bir daha sizə yeni-yeni yaradıcılıqlar, gözəl-gözəl kitablarınız işıq üzü görsün. Bir gözəl gəraylığına. Sirlər xəzinəsi ərşin altındadırsa, açarları deyirlər ki, şairlərin dilindədir. Elə isə şair Elşən Əzim buyursun. Əziz dostlar, bugün mən burada olduğumdan çox şadam. Birincisi ona görə ki, mənim sevimli dostum Məhəbbət Kəlbəcərinin yubileyidir. İkincisi de ona görə ki, mən Kəlbəcərlə bağlı, Kəlbəcər təşkilatçılığı ilə olan ilk tədbirdə iştirak eləyirəm. Bu baxımdan çox şadam, çox məmnunam. Məhəbbət müəllimi təbrik eləyirəm, bütün təbriklərə qoşuluram və bir məqamı xatırlatmaq istəyirəm. Bir neçə il öncə Gədəbəyin bir yaylağında Məhəbbət müəllimdən gəzməyə getmişdik. Kəlbəcər aşıqlarından da vardı, Aşıq Elbrus, Aşıq İlqar oradaydı. O zaman biz Gədəbəyin o dağlarında Kəlbəcərdən bir əsər əlamət axtarırdıq. Və biz Kəlbəcərlərdə qəribə bir xüsusiyyət var. Təsəvvür eləyin, Aşıq Ali gedirdi, Türkiyədə deyirdi ki, yaylaq, bizim yaylaqlara bənzərsən. Böyük bir ərazini adlayıb gedirdi. Amma biz Kəlbəcərlər Murovun o üzündən bəri üzünü adlayırıq. Məhəbbət müəllim yazır ki, yaylaq bizim yaylaqlara bənzəmir. Bu, bəlkə də bu bənzəyişi, bu oxşarlığı nədənsə axtarırıq, amma tapa bilmirik. Bəlkə də var bu bənzərlik. Amma Kəlbəcərlərin Kəlbəcər dağlarına olan sevgisi o qədər sadiq bir sevgidir ki, onu ölkənin başqa yerindəki ikinci bir dağla paylaşmaq istəmir. Sevgidəki sədaqətə baxın. Biz deyirik ki, bu çiçəklərə baxırıq. Yox, Kəlbəcər bənövşəsi belə olmurdu.
Kəlbəcərin laləsi belə olmurdu. Bəlkə də eynidir, amma o sevginin, o sadiqliyin qüdrətidir ki, bu cür hesab eləyir bütün Kəlbəcərlilər. Və o zaman həmin gəzintidən qayıdandan sonra mən Məhəbbət müəllimə bir şeir yazdım, göndərdim. Kef çəkmirdi o bulağın başında. Duz basırdıq dərdimizin yerinə. Dedim dağlar dağıtmayın dərdimi, aman verin, dərdi düzüm yerinə. Bulaq sustu, bulaq təzdən danışdı. Bulaq qışdan, bulaq yazdan danışdı. İki şair, iki qızdan danışdı, saz ağladı dördümüzün yerinə. Elşənəzim, sərt yoxuşda sərt yeri, qoca Qafqaz ərən yurdu. Mərt yeri, göyüm göyüm göynüyürdü yurt yeri, viran olan yurdumuzun yerinə. Məhəbbət müəllim cavab yazdı ki, orada yanan şair ocaq deyildi. Od almışdıq közümüzün yerinə. Sızım sızım sızıldayan o bulaq qor elədi gözümüzün yerinə. Saz dillənib eşqimizdən söz açdı. Çox qaranlıq mətləbləri düz açdı. Qaysaqlamış yaraları duz açdı, qan çiləndi duzumuzun yerinə. Məhəbbətin için qovuruldu. Dağlar dedin külüm göyə sovuruldu. İlan cığır yolum üstə qıvırıldı. Orada qalan izimizin yerinə. Mən arz eləyirəm ki, orada qalan izimizi, orada qalan sözümüzü gedib tapaq. Təbrik eləyirəm gözəl şairimiz. Təşəkkür eləyirik Elşənəzim. Təbrik üçün söz verilir Kəlbəcər Harayı qəzetinin baş redaktoru şair Zahid Muxtara. Özü də, sözü də, odu da, közü də, bugünkü bu mübarək möhtəşəm yubiley tədbirdə məhəbbət olan qardaşım, sana təravətli uzun ömür, möhkəm can sağlığı, daha dəli yorulmaz təb arzuluyram. Və deyirəm ki, bir nakam sevdanın ağrılarından, bir məcnun harayı salar məhəbbət. Açar ürəyini bal misralara, məhəbbət şairi olar məhəbbət. Sükün bənövşənin çəkər nazını, oxşar təbiətin kövrək qızını, dilqəm kökündə könül sazını yanıqlı-yanıqlı çalar məhəbbət. Zahid Muxtar kimi dərdi ağırdı, bayatı diliylə vətən çağırdı. Xallı cinasları yığdı, yoğurdu, təzniz kürəsini qalar məhəbbət. Dərtli könlümüzü alar məhəbbət. Aşıq İlqar Əhmədov buyursun çıxış üçün. Tutuf kalemi Vay benim oda yazı Kardayı Lara atarlar bana Açsa yenə dərdim yar idi Vay bin aşığa tutdu Pardon Bala matemlar Bala bala matemlar Çeksinler aralar
Axırıncı bəndi müxəyyə döndər. Hörmətli tədbir iştirakçıları, mən də möhbətin bir dostu kimi sizi salamlayıram. Mən bugün ömrümün ən xoşbəxt, bəxtiyar dəqiqələrini yaşayıram. Ona görə ki, canımdan əziz, sevdiyim dostumun, qardaşımın bugün belə gözəl yığıncağında iştirak edirəm. Bu tədbirin keçirilməsinə sərəncam verən Vidadi müəllimə minnətdarıq, hökumətimizə minnətdarıq, orada əməyi olan hər bir kəsə minnətdaram. Bugün həm də ona görə mən bəxtəvərəm ki, bizim uşaqlıq dostlarımız hamısı bura yığışıb. Məzahir, İmran, Hüseyin, Bakıdan, nə bilim, Oğuzdan, hərəmiz bura gəlib. Kəlbəcər bax belə möhkəm görəndə, bir yerdə görəndə adamın ürəyi dağa dönür. Necə dəcəl, necə şən, yox idi bir qəhərim, minif şahappa bilmirəm, itib qarğı çəyirim. Ay uşaqlıq illərim, o uşaqlıq illəri dalda qaldı möhbət. Bugün ahıl vaxtımız, ahıl dövrə yaşayırıq. Amma məhəbbət günü gündən artır. Bu xalqımızın sayəsində biz də yaşayırıq. Və sənin sözünlə, sən xalqı daha çox sevsən, xalq məhəbbəti içində var. Necə ki, Koroğluya xalq məhəbbəti qüvvət verirdi. Və bugün sənə belə təravət verən bu gözəl xalqımızdır. Öz doğma yuvasından periş düşüftü elim. Elimə qurban olum. Ləl dolu bir xəzinə inciymiş mənim dilim, dilimə qurban olum. Könlüm elə kövrəlib, bəndəm həzin bir telə, həsrətəm naləsinə bir bülüm gəlməz dilə, qurğunam dərələrdə coşub çağlayan selə, selimə qurban olum. Göydəki qövsü güzək köhlənimin nalıymış, sinəmdəki yalan xal, ol ələnin xalıymış. Hər qayası bir müzey, hər çölü bir xalıymış, çölümə qurban olum. Gecələr yalvarıram o dağdan əsən yelə, qoymayanam qar gətisinəm üstə səpələ,
Gözümden ot tökerim, gözyaşım döner göle, gölüme kurban olum. Allah dilime daşlar, belki çatmaz elim. Qəbrimi kimler kazar, bayatı deyər dilim. Öz doğma vətənimde mənlə görüşsə ölüm. Bax onda deyərdim ki, ölümə qurban olum, elimə qurban olum. Və bir də çiçək xanıma minnətdar olaq ki, ölə adı kimi nəfəsi də çiçəkdir. Bəlkə də bütün çiçəklərin ətri onun nəfəsində var. Qoy həmişə səsiniz belə təravətli, ətirli olsun. Elə bu çiçək, bu çiçək Kəlbəcərdən bitir gəlib bura. Aşıq Əfqan buyursun. Bir gün görməmişəm o gündən özgə. Nə din tanımıram bu dindən özgə. Sevən bir aşiqi nə səndən özgə. Heç vaxt diri-diri soyan olmadı. Ay Aşıq Əfqan, səndən mənə gün ağlayan olmadı. Rəssam dostum mənim şəklimi sevincim perikib qəmdə çəkərsən
ürəyini çəkmə yerində yoxdur. Soraqla gör qalıb kimdə çəkərsən. Açıb rəngləri tökmək istəsən, dərdimi fırçanla sökmək istəsən, İşdir taleyimi çəkmək istəsən, rəngini kəm edib kəmdə çəkərsən. Boyansın xəyalın göy boyasıyla, gözlərsiz günlərim göz qarasıyla, rəngimi üfüqün saf sarısıyla, axtarıb tapdığın kəmdə çəkərsən. Elə çək alovum yaşıl görünsün, elə çək saçlarım ağa bürünsün, qoy qıvrılsın ilan kimi sürünsün, məhəbbəti, məhəbbəti sarısində çəkərsən, sarısində çəkərsən. Şair, rəssam Məmməd Dəmirçoğlu məhəbbət Kəlbəcərini hansı simdə çəkir, buyursun. İlahi, bir lalə ömrü yaşadım, köksümə çəkdiyin xalların yazıq, yıxılıb döşəndi ayaqlarıma, düz gedə bilmədim yolların yazıq. O yanan ocaqlar kül tutasıymış, bu solan xəzəllər gül butasıymış, mənim yazdıqlarım qul xatasıymış. Allah kərəm eylə qulların yazıq. Bir şimşək ömrüdür çaxıb lal qalan, dönər ümmanlara axıb lal qalan, birdimi, beşdimi baxıb lan, Dəmirçioğlu kimi qulların yazıq. Əziz qardaşım, bu tək mənim yox, tək sənin yox. Mən şair ha deyirdim deyən bütün şairlərin rəsmiydi. Eyni zamanda sənin rəsmindir. Və bu bir söz rəsmindən təbii ki, canımı qurtarmadım. Onun rəhlərlə də rəsmini çəkmək bu yaxınlı zamanlarda olacaq. Hörmətli tədbir iştirakçıları və Kəlbəcərin ziyalıları, aşıqları, bugün doğrudan da beşi yanına qoyan, həmi həyatında yaşantılarıyla, həmi poeziyada sözüylə beşdə beşi qazanmış Məhəbbət Kəlbəcərlinin yubileyi, onun belə deyək, şənliyi yox, mən deyərdim ki, min illik Azərbaycan və Türk poeziyasının 55 yaşının təntənəsidir bugün. Yəni, bizim, yəni Şeyx Nizamimizdən, min illik Şeyx Nizamimizdən, 500 illik Füzulimizdən bugünə gələn şeirimizin bugün 55 yaşı burada təntənə ilə qeyd olunur. Məhəbbət Kəlbəcərli məni dost bilib, söz dostu bilib, öz dostu bilib sağ tərəfində, elə belə yəqin ki, oturmuyub. Və eyni zamanda Qazağın İncə Dərəsinin və bütövlükdə Bakıda olan dostlarının bir timsalçısı kimi sağ tərəfində oturtmaqla məni şərəfləndirdi və buna görə ona öz təşəkkürümü bildirirəm. Burada oxunan sözlər, çıxışlar və Məhəbbət müəllimin şeirləri hər bir poeziya sevərlərə təsdiq elədi ki, ümumiyyətlə, sözün nə olduğunu, Kəlbəcər şeirinin nə olduğunu təsdiqlədi və mən deyərdim ki, bu böyük tədbir onun halal xoşu olsun. O bunu doğrudan da qazandı və eşq olsun Kəlbəcərlərə, eşq olsun böyük gəncəmizə, sözün, yəni beşiyi olan gəncəmizə ki, Məhəbbət Kəlbəcərlinin sözlərinin qiymətini onun yaşının bu gözəl çağında qiymətləndirib, onun halal haqqını özünə verdi. Şairlər o zaman bəşərləşə bilirlər, o zaman Məhəbbət müəllimin poeziyasından belə deyək ki, könüllərə girə bilirlər ki, onun içində saf və təmiz duru bir kədər, bir dərd, yəni pütövləşir. Məmməd İlqarın tərəzisində, yəni ələyində
Ələnən ələnir, qalan atılır, şairlər atılır dərdə birinci, necə ki gülləyə ilan atılır. Sözləri bu elə bil ki, məhəbbət Kəlbəcərinin boynuna, buxununa biçilmişdir. Təbii ki, Kəlbəcər, mən deyərdim ki, təkcə Azərbaycan yoxdur, Türk poeziyasının içində bir özünə məxsusluğu ilə bir cərəyan kimi axıb getməkdədir. Yəni, sazla sözün bir vəhdəti orada o qədər bir-birindən qoşalaşıblar ki, bu xoşbəxtlik məhz Kəlbəcər şairlərinə və aşıqlarına qismət olub ki, onların sözləri ilə sazı çox böyük bir vəhdət təşkil edir. Belə bir fikir məndə formalaşıb ki, 1000 dənə şeirin içindən mən bir Kəlbəcər şeirini dərhal tapa bilərəm və bu nəfəsə eşq olsun, bu böhlüyə eşq olsun. Deyirəm ki, 60 yaşdan sonra o yüzə doğru baxıb yeni şeirlərini yazsın. Məhz məhəbbət Kəlbəcərli şeirlərini yazsın. Və mən çox sevinirəm, çox şadam ki, mənim dostum özünün şeirini yazır, yəni heç kimə oxşamadan Məhəbbət Kəlbəcərinin şeirini yazır. Ta Adəmdən özüməcən dünyanın hər fəslini, hər anını yaşadım. Can evimdə Məhəmmədi Nisanın İncilini, Quranını yaşadım. Simurq verən lələhləri odladım, o dünyadan bu dünyaya adladım, qarğı neydə fələhləri odladım, qara sazda ürfanını yaşadım. Nəfəs aldım, bu dünyaya qarışdım, olumuyla, ölümüyla barışdım, söz üstündə kəlmə kəlmə alışdım, Füzulini, qurbanını yaşadım. Şair oldum bir ahımın eşkinə, könül verdim ilahimin eşkinə, Xəlilullah İbrahimin eşkinə, İsmailin qurbanını yaşadım. Səs olub üfürdüm İsrafil surun, səsimin sirrini xəlvətdən sorun, soyulub doğranan həllaç mənsurun, can evinin viranını yaşadım. Nişan aldı, ofçu vurdu, ölmədim. Zaman zülmət, içim nurdu, ölmədim. Hər anımda ölüm durdu, ölmədim. Dözə dözə, bu fanini yaşadım. Bu fanini yaşa qardaş, 100 yaşında. Nə ki, mən arzu edərdim, çox yaxın günlərdə sənin Kəlbəcərdə, öz doğma diyarında yeni bir kitabın çıxsın, biz onu orada qeyd edək. Sağ olun, təşəkkür edirəm. Sevgi təsnifə çıxış edir Dilqəm Həsənov. Dağlar, karlı dağlar, başımda
Ayrılığın kimi bir yağı gəlir, üzümə baxanın yazığı gəlir, möhnətindən ağır zülüm hayo. Məhəbbət gün deyil, san gəzdirirəm, eşqin tək beynimdə qan gəzdirirəm, yaşamaq deyil bu, can gəzdirirəm, əlindən bir yolluq ölüm ha yoxdur, əlindən bir yolluq ölüm ha yoxdur. Necə kəsilməyim, necə Malhanım bayan sendenedim ama siz Allah koy gitsin çatsın kurbana. Siz Allah koy geçsin, çatsın kurbana. Derdi məhəbbətdən, derdi məhəbbətdən yetim şey ya. Oh, shit.
salmısan yine. Öten əsrlərdən gəldi avazım, qıfılbənd üstündə qıfıllanıbdı sənin taleyinlə mənim tərs yazım. Aç bu tilsimləri, atəlli sazım. Telli sazımız gəlsin, Aşıq Firəddin Mehdiyə buyursun. Belə bir sual əlində yetədəmişəm, bir sual əlində yetədəmişəm. Qalmur sevənlərdə cəsarət yanaz yeri ceyra. Vəfasın olanlar vəfas çıxdı. Vəfasın olanlar vəfas çıxdı. Yetti elmenizlə sədaqətli yanay yeri ceyran. Eşkinden adalıyım san bayanlarım. Eşkinden adalıyım san bayanlarım. Bir bağına ya san bayanlarım. Ay yeri ceyda. Sevgisin uğrunda can bayanlarım. Sevgisin uğrunda can bayanlarım. Olmadın arzusuyum hakikatle. Kəlbəcərin bülbül avazda aşığı və bugünün Aşıq Əkbəri Aşıq Şöhrət Kəlbəcəri buyursun. Əziz saz söz xiridarları, hər vaxtınız xeyir olsun. Hörmətli Məhəbbət müəllim, sizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Həsən Mirzənin sizə təbriklərini çatdırıram. Hər birinizin alqışlarınızla Həsən Mirzənin sizə göndərdiyi bu qiymətli hədiyələri sizə təqdim etmək istəyirəm. Həsən Mirzəyə də can sağlığı arzulayırıq Tanrıdan. Qaytarma havası. Müzik
şair. Dağlan eller may qayda bəlkən ay. Orda qalan ay, ay elən uşaqlığım ey gəşliyəm. Aylar millər may qayda bəlkən ay. Aylar millərim aman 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 belə qayda bəlkən. Hayal kanadlanar ayeller, ele zirve yasar ayeller. Bulah yok söndürsün ay, valavlar ele başıma yerifdir ay eller, ele keytinin qarı, o qara teller may qayda bəlkən ay. O qara tellerim aman aman yaman elə qayda bəlkə. Kuşun tihdin ay eller, elə yuva gözəldir. Ay məhəbbətə yaz fəsli də gözəldir. Elə çiçək xanım ey bən öfşənin boynu ey bəlkə düzəldir. O saralan güllər may qayda bəlkən ay. O saralan güllərim aman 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 Gəncə Dövlət Dram Teatrının aktyoru Murad İbrahimova söz veririk. Gəncədən məhəbbət müəllim dostu Asif müəllim öz hədiyyəsi ilə təşəkkür eləyir Asif bəy. Niyə daşa döndüm belə? Səndəki səndən küsmüşəm. Ürəyimlə yola getmir. Məndəki səndən küsmüşəm. Mən necə döndüm cümana, ah olub doldum çamana, qoşulub getdin dumana, səndəki səndən küsmüşəm. Səndəki səndən küsmüşəm. Gönçələmə nar çiçəyi, məhəbbətin yar çiçəyi,
dilim açdı qar çiçəyi dəndə ki səndən küsmüşəm dəndə ki səndən küsmüşəm. Təşəkkür edirik Murad bəy. Çox sağ olun. Çıxış edir Aşıq Əflatun Kəmalov. Xallı gürcə çəkil mənim ay yolumla Xallı gürcə çəkil mənim ay yolumla Bir də yol var həqiqətin ey yoludu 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 Mən tutduğum ay düz məsləkin ay dudandım Mən tutduğum ay düz məsləkin ay dudandım Çıxmamışam ey keçmişimə Gəlim ki ayələr, gəlim ki ayələr, gəlim ki Güldü gülmüş əyri yollar sənim ki Yol var ki məhəbbətin ey yoludu Aşıq Rübabə buyursun Zülməti gördüm nurana yaxın Zülməti gördüm nura yozun nura yozun Günah yoxun ey yozandadır günah yoxun Yozam dadın oy yozam dadın ay yozam dadın Yol göstereni yollar yakın
hoş gün kuyun ey kazandadı, hoş günü kuyu kazandadın, oy derdin alım, oy derdin alım. Misi başa kaşaya karga başda kuşa ayakta, karga başda kuşa ayakta, oy kuşa ayakta, oy kuş ayakta. Ayak başda başa ayakta, canan aynimi giden aynimi kuzun aynimi. Səhli yazın ey yazımdadır, səhlik yazı yazımdadır. Ağrın alım oy dərdin alım, oy dərdin alım, dərdin alım. Məhəbbəti zaman çarpdı, ucuz sattı bahan aldın ey bahan aldın ey bahan aldın. Heyri cennet bağı saldı ve ben aynıyım sonam aynıyım giden aynıyım. Düzü kaynar gazımdadı, düzü kaynar gazımdadı, oy derdin alım, ay derdin alım, ay derdin alım. Aşık Əhliman Allahverdiyev buyursun. Demek ustad Aşıqalı yazır ki, sən sümbüllü tərbən övşəli, yaylaq bizim yaylaqlara bənzərsən. Sən ölməz abi Kövsər suyuna, bulaq bizim bulaqlara bənzərsən. Bu hadisələrlə əlaqəli, bəli, Məhəbbət müəllim Aran rayonlarının birində məskunlaşır. Yaz yay vaxtı dağlara çıxır, bulaqların üstünə çıxır, Kəlbəcərin bulaqlarını, dağlarını axtarır, amma tapa bilmir. Götürüb ustada belə bir nəzirə yazır, bir yeni yaylağa köçmüşəm ustad. Yaylaq bizim yaylaqlara bənzəmir. Çöl çəməni seyrə çıxa bilmirəm, oylaq bizim oylaqlara bənzəmir. Çoxum gedib, daha azım görünmür. Yayım qışa döndü, yazım görünmür. Qara zurnam, telli sazım görünmür. Çağlar bizim o çağlara bənzəmir. Burada məhəbbətin şən nəğməsi yox. Nə bir həmdəmi yox, nə kimsəsi yox. Bircə boynu büküb, bən öpşəsi yox. Dağlar bizim o dağlara bənzəmir. Yaylaq bizim yaylaqlara bənzəmir. Bəli, Kəlbəcər yada düşür. Kəlbəcərin o buz bulaqları, təmiz havasına həsrət qalan şair. Götürür görək, Aran gözəlləməsi üstündə daha nə deyir? Gətirən ey bir anlığa qoxuyam, Allah yad olmuşam ay qoxum. Sunan ay dağlar, balam ay dağlarım, bizim dağlarım. Vay, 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 vay. Elə yastığımı ey belə çevirirəm gecələr, bir düşəydim yuxu, sunan ay dağlar, elən ay dağlarım, bizim ay dağlar.
meh gətirə, bir anlığa qoxuyam. Yad olmuşam qoxusuna dağların, yastığımı çevirirəm gecələr, bir düşəydim yuxusuna dağların. Yazın yayın o hər qarşı, min cürə laləzər olan yaylaqlarda, ax yedəyimdə, o sərin bulaqların həzin zümzüməsi ilə çağlayan şair daha nə yazır? Yedeğimden ey ah zirveden yeneydim, Allah bulak beni aydildi, renden aydın ey, balam aydın eydim, derdim ben almış. Ele la ey bir düğmeye döneydim ay eller. Ah çileydim yaha, sınan ay dağlar, bizim ay dağlarım, bizim dağlar. Yedeğimde at zirveden yenəydim, bulaq məni dindirəndə dinəydim, lalı adlı bir düyməyə dönəydim, tikiləydim yaxasına dağların. Daha nə olaydı ay şair, Kərəm gözəlləməsisində görək nə deyir. Çeviş düşüb şəlalənin əynindən, qış libası sürüşəndə çiynindən, əl ataydım çıxasına dağların, əl ataydım çıxasına dağların. Mən məhəbbət müəllimə uzun ömür, can sağlığı arzulayıram. Və son söz üçün Kəlbəcər rayon icra hakimiyyətinin başçısının müavini Novruz müəllim Çıraqova verirəm. Buyurun, söz sizindir. Əziz yubiley iştirakçıları, hörmətli qonaqlar, əziz poeziya sevərlər. Bu günləri bizim hamımız üçün poeziya bayramıdır. Mən sizlərin hər birinə öz təşəkkürümü bildirirəm. Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Cənab Vidadi Məhərrəmovun adından sizi salamlayıram. Sizə dərin minnətdarlığımı bildirirəm. Qoy sizdə poeziya, şeirə, sənətə, mədəniyyətimizə,
milli ruhumuzun daşıyıcıları olan şairlerimize hürmet, rəğbət heç vaxt azalmasın. Məhəbbət müəllim, bizim gözəl şairimiz, 55 illik yaşınız mübarək olsun, yübleyiniz mübarək olsun, səni ürəkdən təbrik edirik. Şairlər, alimlər, yazarlar, qələm sahibləri, bunlar Allahın sevdiyi bəndələrdir. Məhəbbət müəllimin də böyüklüyü, xoşbəxtliyi ondadır ki, Allahın sevdiyi bəndələr içərisindədir. Əgər bu sevgi olmasaydı, bu günləri bu qədər xalqın başınıza yığışmazdı. Mən arz edirəm ki, sizə olan bu el sevgisi heç vaxt sizdən əski olmasın, Məhəbbət müəllim. Məhəbbət müəllimin yaradıcılığı, onun poeziyası çox şaxəlidir. İstər forma müxtəlifliyinə görə, istər mövzu, məna zəngiliyinə görə həqiqətən Məhəbbət müəllimin şeirləri insanların qəlbinə yol açır, onların ruhunu oxşayır. Bu şair üçün çox böyük nemətdir. Mən arz edirəm ki, Məhəbbət müəllim, sənin ilham pərində bundan sonra da coşsun. Xalqımızın xoş günləri naminə, vətənimizin tərənnümü naminə, xoş məramlar naminə qoy sənin həmin ilham pərinin həmişə sənə böyük nailiyyətlər, sənə böyük uğurlar gətirsin. Bir daha səni ürəkdən təbrik edirəm. Sənə böyük can sağlığı arz edirəm. Arz edirəm ki, sənin növbəti yübleylərini biz doğma Kəlbəcərimizə keçirək. Və sən orada da yazasan, yaradasan, hamımızı sevindirəsən. Belə dəyərli tamaşaçılar, əziz qonaqlar, möhtərəm iştirakçılar, yavaş-yavaş məclisimiz, tədbirimiz başa çatmaq üzrədir. Ancaq Məhəbbət müəllim, sizin rəhbəri yerlədiyiniz 96 saylı məktəbin kollektivinin hədiyəsini deyəsən gətirdilər, qoydular ora. O 96 saylı məktəbin kollektivinə, müəllim kollektivinə də təşəkkür eləyirik. Sizə Sumqayıt şəhərindən şair dostunuz İbrahim İlyaslı zəng vurdu və mənə çatdırdı ki, mənim təbriklərimi Məhəbbət Kəlbəcərliyə çatdırasınız. İbrahim İlyaslının təbrikini sizə çatdırıram. Ustad şairimiz, böyük şairimiz Məmməd İlqarın təbrikini sizə çatdırıram. Ədəbiyyatşünas alimimiz Rüstəm Kemal gələ bilmədi. Bugün dövlət imtihanında olduğuna görə Rüstəm Kemalın təbrikini çatdırıram. Mənim şairə bacım, çox sevdiyim Cığatel İsa qızının təbrikini sizə çatdırıram. Və sonda, dəyərli tamaşaçılar, əziz iştirakçılar, sizlərin hər birinə təşəkkür edirik ki, bu gözəl vaxtınızı, bu dəyərli vaxtınızı bugünkü tədbirimizə ayırdınız. Bir gözəl alqışlar elə sizin özünüzə gəlsin. Bu cürə səsi tənzimləyən Arzu Xalidoğluna alqışlarınız gəlsin. Bir gözəl alqışlarınız özlərini şuluq aparsalar da bu aşıqlarınıza gəlsin. Bir yaxşı alqışlarınız Məhəbbət müəllimin sağında və solunda dayanan, sağ dışına və sol dışına gəlsin. Və sizin gürültülü alqışlarınızla bugünkü yubileyəri mikrofon önünə dəvət edirik. Buyursun Məhəbbət Kəlbəcərli. Hörmətli poeziya həvəskarları, hörmətli qonaqlar, hörmətli mənim xalqım, mən bugün sizin qarşınızda baş əyirəm, özdə fəxrlə baş əyirəm. Çünki şeirim poeziyanın, necə deyim, o qədər də sevilməyən bir vaxtında Kəlbəcər xalqı şeirə, sənətə, poeziyaya, musiqiyə bu cürə qiymət verib 4 saatdir burada bu şeirə, sənətə, poeziyaya, bu musiqiyə qulaq kəsildiyinə görə mən bu xalqın qarşısında baş əyirəm. Eşq olsun Kəlbəcər xalqına, eşq olsun bizim gəncəmizə. Bugün biz Nizami yurdunda, Məhsəti vətənində bir şeir bayramı keçirdik. Mən bir daha Gəncə cəmaatına
öz dərin minnətdarlığımı bildirirəm. Bugün Azərbaycanda bu cürə əmin amanlıq yaratdığına görə yazçılara, şairlərə azad çap olunmaq imkanı yaratdığına görə, bu cürə təbliğat yayım şuraları yaratdığına görə mən Prezidentimiz İlham Əliyevə ailəmiz adından, qohum-əqrabam adından özlərim minnətdarlığımı bildirirəm. Mənim poeziyama verdiyi qiymətə görə bu yübleyin keçirilməsi haqqında sərəncam imzaladığına görə mən Vidadi Məhərrəmova öz dərin təşəkkürümü bildirirəm. Bugün bu altın bir sarayda biz bu şehir bayramını keçirdik. Mən bir daha bugün musiqiçilərimizə dərin minnətdarlığımı bildirirəm. Eləcə aşıqlarımıza, ustad sənətkarlarımıza, xanəndələrimizə və digər musiqiçilərimizə. Çiçək xanım da heç elə doğmalaşıbdı ki bizə heç. Çiçək xanıma heç minnətdarlıq eləmək də istəmirəm mən. Bir daha sən Kəlbəcərlə səni qazaqların əlindən axır alacaq. Mən bir daha Kəlbəcər sənətkarlarını, Kəlbəcər aşıqlarını, şairlərini sən bu qədər təbliğ elədiyinə görə, bu qədər əziyyətini çəkdiyinə görə sənə dərin təşəkkürümü bildirirəm. Bir daha çox sağ olun və iki yarpaq qoşmanın nəzərinizə çatdırıram. Kərəm dedi ki, yaxan düymələ düymələ, dilin yansın Kərəm, niyə yaxan düymələ deyirdin ki, düymələr də səni yandırdı, niyə düymələmə demirdin? Qoyma sinən əsir qalsın, yaxan düymələmə gülüm, qıyma həsrət öləm gedəm, yaxan düymələmə gülüm. Anan saçın yolsa belə, zindana da salsa belə, qızıldan da olsa belə, yaxan düymələmə gülüm. Köksüm üstü kəsim kəsim, qoyma əsəməsim əsim, qara keşiş kər tilsim, yaxan düymələmə gülüm. Düymə demə, üzüm qorxuf, elə yandım közüm qorxuf, o düymədən gözüm qorxuf, yaxan düymələmə gülüm. Məhəbbət, öymə yandırdı, külünə dəymə yandırdı, Kərəmi düymə yandırdı, yaxan düymələmə gülüm. Donsa belə tufan əyməz, qış əyməz, bağlansa da kürəyinə daş əyməz, yeri gəlsə hökümdara baş əyməz, şairlər ömrünü belə yaşayır. Hilədən, məkirdən qaşmağa həris, sınsa da qanadı uçmağa həris, bağlı qıfılları aşmağa həris, şairlər ömrünü belə yaşayır. Etsə də ömrünü qəm varaq varaq, kökündən quruyar götürməz calaq, gəh coşğun sel olur, gəh həzim bulaq, şairlər ömrünü belə yaşayır. Telində dət bitər, əlində bahar, qəlbində qar yağır, dilində bahar, İçində qasırğa, çölündə bahar, şairlər ömrünü belə yaşayır. Ağartmaz nə qədər kəsiri olub, bir uçuq koması qəsiri olub, yalnız bir gözəlin əsiri olub, şairlər ömrünü belə yaşayır. Şöhrətə aldanmır, vara yıxılmır, bəzən çəkilsə də dara yıxılmır, ölümə dik baxır,
görə yıxılmır. Şairlər ömrünü belə yaşayır. Bir daha qaç. Bir daha təbrik edirik Məhəbbət müəllim sizi. Böyük Füzuli deyirdi, söz sərrafı heç bilirsən nə biliklə ucalıbdır? Davud gözəl səslə deyil, nə biliklə ucalıbdır? Bugün söz sərrafı, saz sərrafı, şeir sərrafı, Məhəbbət Kəlbəcərinin qoşa 5 gününü yaşadığına görə, bugünkü tədbirin araya ərsəyə gəldiyinə görə hər birinizə təşəkkür edir və Məhəbbət Kəlbəcərini Tanrıdan verilən qoşa 5-ində 55 yaşında bir daha təbrik edirik. Bununla da tədbirimiz başa çatdı. Sağ olun, Allah əmanət. Let's see.